وَمَا أَرْسَلْنَا مِنْ قَبْلِكَ إِلَّا رِجَالًا نُوحِي إِلَيْهِمْ فَاسْأَلُوا أَهْلَ الذِّكْرِ إِنْ كُنْتُمْ لَا تَعْلَمُونَ الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء نبينا محمد وعلى آله وصحبه أجمعين أما بعد 41. فصل İki yahut bir buz uşağına bakan kimse, Ubbe ibn Amr radiyallahu anhu revayet edir ki, ben Peygamber sallallahu aleyhi ve sellem'in böyle dediğini işittim. Kimin üç kızı olsa, sabredip onları büyütse ve malından onlara harcese, o kızlar onu oddan koruyan bir siper olur. Hadis sahihdir. İbn Abbas radiyallahu anhu revayet edir ki, Peygamber sallallahu aleyhi ve sellem böyle dedi, öyle bir Müslüman yoktur ki, onun iki kızı olsun, onlara yaxşı baxsın və qızlar da onu cənnətə salmasın. Hədis həsəndir. Cabir ibn Abdullah radiyallahu anhu rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem dedi, kimin üç kızı olsa, onlara qayğı göstərsə, onlara yaxşı baxsa və onlara rəhm etsə, cənnətə daxil olmaq mütləq ona vacib olar. Başqa tayfada olan bir kişi dedi, ey Allahın elçisi, İki kızı olana da, o dedi, iki kızı olana hadis Hasan'dır. Bildiğiniz gibi fəslin adı iki veya bir kız uşağına bakmağın fəziləti haqqındadır. Bu hadislerden götürülen faydalar odur ki, kardeşler, ihtimam fi haqqı bələd yübəfihinlə minəd-daf. Yani insanın kızlara olan qayğısı daha üstündür, daha üstün olmalıdır. Ne üçün? Kız uşaqlarına olan qayğı, onlara olan dəstək, oğlan uşaqlarına olan dəstəkdən üstün olmalıdır. Çünki onlar ne sayılır? Zəif olduğuna görə. Zəif olduğuna görə Allah da Peygamberimiz s.a.v. onlara olan dəstəyin üstün olmasını bizlərə bildirir. Çünki onlar özlərini müdafiə edə bilmədiyi üçün və zəif bir məxluq olduğu üçün Peygamberimiz s.ə.v. onlara ehtimam göstərməyə, onlarla maraqlanmağa, onlara dəstək olmağa buyurur. Bildiyiniz kimi, biz digər hədisdə Peygamberimiz s.ə.v. bəzən onu İslamın, belə deyək, İslamın düşmənləri deyək. Onlar deyirlər ki, niyə görə İslam dini qız uşağı üçün bir qoç buyurur? Yəni o əqiq olaraq dünyaya gəldikdə bir qoç kəsilməsini buyurur. Amma oğlan uşağı üçün isə iki qoç. Amma bu hədislər göstərir ki, həqiqətən də İslam dini yəni qıza önəm verir. Qızın nə qədər fəzilətli olduğunu bizlərə bildirir. Baxmayaraq ki, o hədisdə Peyğəmbərimiz s.ə.v. qız uşağı üçün bir qoç, oğlan uşağı üçün iki qoç kəsilməsini buyurur. Amma bu hədislər hamısı göstərir ki, kız uşağının fəzilətli olması. Və faddır nəfəqə əl-bənət əl-birrihin deyir ki, hədis dəlalət edir ki, onlara yaxşılıq etməyin fəziləti. Kız uşaqlarına edilən hər hansı bir yaxşılıq Allah qatında fəzilətlidir, dəyərlidir. Və həmçinin əl-inayətül əbəvəyin bil-bənət o tərbiyyəti səbəbə duxulu cənnə. Bir kere kız uşaqlarıyla terbiye, kız uşaqlarıyla meşgul olmak, onlara ehtimam göstermek, onların kayğısına kalmak, onları din, İslam terbiyesiyle terbiyelendirmek, valideynlerin cennete girmesi için bir sebep. Bu oğlan uşağında yoktur. Var ama hususi olarak yoktur. Yani. Ama kız uşağında hususi olarak Peygamberimiz olsan vurguluyor ki, yani onlara kayğı göstermek. Onların xidmətində durma valideynin cənnətə girməsi üçün nədir? Səbəbdir. Və həmçin hədis dəlalət edir ki, haqqul bənət əvkəl min haqqul bəni. Hədis dəlalət edir ki, qız uşağına olan yaxşılıq, oğlan uşağına olan yaxşılıqdan üstün. Onlara daha çox ehtimam göstərməli. Daha çox onların qayğısına qalmalı. Daha çox onların xidmətində durmalı. Nə üçün? Çünki onlar zəif məxdur sahib. Və həmçinin fəzlə ədədir bənət, 2 fə əqtar. Qız uşağının
sayının çox olmasının fəziləti. 2 və ondan çox. 2 və ondan çox olması nədir? Fəziləti var, sayı var. 42-ci fəsil. Üç bacıya baxan kimsə? Əbu Hüseyd Əl-Xudri radiyallahu anhu rəvat edir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem dedi, elə bir kimsə yoxdur ki, onun üç qızı və ya üç bacısı olsun, onlara yaxşı baxsın və cənnətə daxil olmasın. Hədis həsəndir. 43-cü fəsil. Himayəsində olan qızına baxan kimsənin fəziləti. Uleyl ibn Rifah radiyallahu anhu rəvat edir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Suraqə bin Cuşuma radiyallahu anhuya dedi, ən böyük sədəqəni sənə göstərimmi? O dedi, bəli, ya Rasulallah. Peyğəmbər sallallahu aleyhi ve sellem dedi, qızın sənin himayəndədir və səndən başqa da onun qayğısını çəkən yoxdur. İstinadı zəifdir. Miqdam bin Naidi radiyallahu anhu rəvat edir ki, mən Peyğəmbər sallallahu aleyhi ve sellemin belə dediyini işitdim. Özün nə yesən sənin üçün sədəqədir. Övladına nə yedirsən, o da sənin üçün sədəqədir. Zövcənə nə yedirsən, o da sənin üçün sədəqədir. Xidmətçinə nə yedirsən, o da sənin üçün sədəqədir. Hədis səhihdir. Bu hədisdən götürülən faydalara gəldikdə, Əl-Bəşər adlı cənnə Peyğəmbərimiz sallallahu cənnətlə müjdəliyib. O kəslər ki, qızlarının xidmətində və bacılarının xidmətində durur. Dediyimiz kimi, yəni onlara xidmət olunmasının fəziləti ona görə böyükdür ki, onlar zəif olduğuna görə. Onlar, yəni oğlan uşağı kişi kimi olmadığı üçün onlara olan xidmət və yaxud onlara olan xidmətin əcri, sağlı çoxdur. Və həmçinin fadl-ı ihsan ilə bənəd və nəfəqatı aleyhinlə. Hədis onu göstərir ki, yəni qıza olan yaxşılıq və onun fəziləti, yəni ona etdiyin yardım, onun xidmətində durmağın fəziləti. Və həmçinin fadl-ı sadaq əl-bint əmutallaqa və ihsan iləyə. Və həmçinin hədis, digər hədisdə rivayət edir ki, boşanmış qız uşağına xidmətində durmaq, ona qayğı göstərmək, onun yedizdirilməsi, işdirilməsi, ona yardım etməsinin sağ olması, əcri olması. Və onun üçün edilən hər hansı bir yaxşılıq boşanmış qadın üçün, yəni qızın üçün edilən hər hansı bir yaxşılıq Allah qatında dəyəri, qiyməti var. Və həmçinin hədis dəlalət edir ki, innəl insan yüthəbu alə nəfəqəti vacibə. İnsan hətta vacib olan nəfəqəyə belə görə insan əcr qazanır. Biz bilirik ki, insan öz ailəsinə, yəni onun yeməsi ilə, içməsi ilə təmin etməsi, övladlarını yeməsi ilə, içməsi ilə təmin etməsi vacibdir. Hətta buna görə də insan nə qazanır? Savab qazanır. Lakin bu savabın başında bildiyiniz kimi arkadaşlar, ən önəmli olan niyyət durur. Yəni, insan hətta ev əhlinə belə bazarlıq etdikdə çalışsın ki, niyyətində Allah üçün olsun. Sadəcə onların şərindən və yaxud da onlardan qorunmaq üçün onların dilindən azad olun, mənə heç nə deməsinlər, bezdirdilər, bu kimi niyyətlər olmaz. Yalnız Allah üçün onlara nəsə etdiyi də Allah üçün etsin. Və o onu edərsə, hədis rivayət edir ki, insan ona görə də əcr, savab qazanır. 44-cü fəsil. Qız uşaqlarının ölümünə arzulamaq, pis baxmaq. Əbu Hüreyra rivayət edir ki, bir kişi İbn Ömər radiyallahu anhunun yanına gəlib, öz qızlarına ölüm arzuladı. İbn Ömər radiyallahu anhu qəzəblənib dedi, onlara ruzini sən mi verirsən? İstinadı zəifdir. 45-ci fəsil. Övlad xəsislik və qorxaqlıq üçün bir bəhanədir. Ayşə radiyallahu anha rivayət edir ki, bir gün Əbu Bəkir radiyallahu anhu belədir. Allaha and olsun ki, Peyğəmbər sallallahu aleyhi və səlləmdən sonra yeryüzünə mənə Ömərdən daha sevimli bir kimsə yoxdur. O çıxıb getdikdə qayıdıb mənə dedi, hə qızım, necə and içdin? Əbu Bəkir radiyallahu anhu dedi, mənə çox xoşdur, amma övlad daha şirindir. İstinadı həsəndir. İbn Əbu Nuhum rəvat edir ki, mən İbn Ömər radiyallahu anhunun yanındaydım.
Bir kişi ondan ağzaqanadın qanı barəsində soruşdu. O dedi, sən kimlərdənsən? Kişi dedi, mən İraq əhlindənəm. İbn Ömər radiyallahu anhu dedi, buna bir baxın, məndən ağzaqanadın qanı barəsində soruşur. Halbuki onlar Peyğəmbər sallallahu aleyhi ve sellemin nəvəsini öldürdülər. Mən Peyğəmbər sallallahu aleyhi ve sellemin belə dediyini işittim. Onlar, Həsən və Hüseyin mənim dünyadakı iki reyhanımdır. Hədis səhihdir. Bu hədislərin faydasına gəldikdə isə qardaşlar, yəni Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin vaxtında da Məkkə əhli müşriklər qız uşaqlarını sevməzdilər. Bu adət hətta yəni bu günümüzdə də var. Bəzən görürsən ki, valideyn gelir, ana bətnindəki uşağı yoxluyor. Əgər qızdırsa, yəni onu salır, düşürür. Yəni bu öncədən də olub. Lakin bu ən böyük günahlardan birisidir. Yəni yalnız bunun hansı halda olar, hansı halda olmaz, o bu məsələyə toxunmuram. Lakin yəni insan hər hansı bir ehtiyacsızlıqdan və yaxud da zərurət olmadan bu addımı atarsa, Allah katında böyük günah etmiş olur. Çünki hədis onu göstərir ki, yəni qız uşaqlarını öldürməsi, bunun haram olması. Və sahabi inkar edir ki, yəni sən ruzinin, yəni ruziyə görə mi yəni bunu edirsən? Yəni ruzini verən kimdir? Allah-u Teala. Və hədis ona da atır ki, لَبُدَّنْ يَعْتَقْدَ اِنْسَنْ اَنَّ اللّٰهُ وَالرَّزَّقُ Yəni insan, müsəlman daima etiqad etməlidir ki, ruzini verən kimdir? Allah-u Teala. Müsəlmanda daima bir etiqad olmalıdır. Hətta özü çalışsa, qazansa belə, ruzini verən birbaşa daima ruziləndirən Allah-u Teala'dır. Bu etiqad olmalıdır. Və həmçinin hədis dəlat edir ki, ənə bənət təftəh bihinnə əvvabül xeyr və bərək. Deyir ki, qızların fəzləti ilə, qızların əcri ilə, savabı ilə xeyir və bərəkət açılar. Yəni onların vasitəsi ilə. Qız uşaqlarının olan qayğıya görə Allah-u Teala sənə bərəkət verir. Və şiddət və Əbu Bakrın Ömər radiyallahu anhının sevməsi. Yəni hədis orada, hədisdə vurğuluyor ki, Əbu Bakr radiyallahu anhı deyir ki, Ömərə deyir ki, mən səni çox sevirəm. Və hədisdən digər fayda odur ki, cəcib təqdim mə huvə əvqəd ələl mar'i min umuri dinihi. Orada görsənir ki, İbn-i Omar soruşur, İbn-i Omar'dan Azərbaycanın qanı haqqında soruşur. Yəni, niyə görə Omar radiyallahu anhı soruşur ki, sən hardansın? Çünki adətən böyük məsələlərdə həddini aşıb, xırda məsələlərdə ədalət axtaranlar kimlər olur? Xavariclər. Onlar böyük məsələlərdə həddi aşırlar, xırda məsələlərdə haqq axtarırlar, ədalət axtarırlar. Və ona görə soruşur ki, sən hardansan? Çünki yəni, bu sualı ancaq onlar verirdi. Ona görə müsəlman daimə bir şey inkar etdikdə ilk öncə baxmalı nəyi inkar edir? Və yaxud da nəyə soruşur? Sən ondan da böyüğünü edirsənsə, sonra balaca bir şey haqqında dava salırsansə, fikir söylüyorsan, irad edirsənsə, bu doğru şey deyil. İnsan ən önəmli olandan, ən böyük olandan yapışmalıdır ilk öncə. Ən böyük, deyək ki, ən mühüm məsələlərdən yapışmalıdır və sonra aşağı gəlməlidir. Amma birincidən böyük məsələlərdə səhlənkar olub, xırda məsələlərdən ardınca gedirsə, bu əlamət, gözəl əlamət sayılır, doğru əlamət sayılır. Və həmçinin dəlalət edir ki, təxsis Hüseyin bir zikr. Burada hədisdə Hüseyin radiyallahu anhının xüsusi olaraq qeyd edilməsi onun məkanəsinin, onun şərəfli olmasını göstərir. Bəra radiyallahu anhu rəvayət edir ki, 46-cı fəsil. Körpəni boynunda daşımaq. Bəra radiyallahu anhu rəvayət edir ki, mən Peyğəmbər sallallahu aleyhi və səlləm Həsəni, Allahın ona salavatı olsun, boynunda oturmuş halda gördüm. O dedi, Allahım, mən onu sevirəm, sən də onu sev.
Hədis səhihdir. 47-ci fəsil. Övlad ata-ananın göz bəbəyidir. Cübeyr ibn Nufeyr rəvayət edir ki, bir gün biz Miqdad ibnül Əsvədin yanında oturmuşduq. Bu vaxt bir kişi onun yanına gəlib dedi, Allahın elçisini görmüş bu iki gözün xoş halına. Allaha and olsun ki, biz də sən görəni görmək, şahid olduğuna şahid olmaq istərdik. O bu sözlərlə Miqdadı radiyallahu anhını qəzəbləndirdi. Mən təəccübləndim. Axı o kişi xeyirdən başqa bir söz söyləmədi. Miqdad radiyallahu anhı ona üst tutub dedi, Adama Allahın göstərmədiyini görmək arzusunda olmağa vadar edən nədir? Axı o heç bilmirmi ki, onu görsəydim mi? Münasibəti ona qarşı necə olardı? Allaha and olsun ki, bir çoxları Allahın elçisini görmüş, amma Allah onları üzləri üstə sürükləyib cəhənnəmə atacaqdır. Onlar nə Peyğəmbər sallallahu aleyhi ve sellemin dəvətini qəbul etmiş, nə də onun gətirdiyini təsdiqləmişdilər. Məgər siz şükür etmirsinizmi ki, qüdrətli və əzəmətli Allah sizi yalnız Rəbbinizi tanıyan və Peyğəmbəriniz sallallahu aleyhi ve sellemin gətirdiyini təsdiqləyən bir ümmət etdi. Yetər ki, bəla sizdən qeyrilərinə gəldi. Allaha and olsun ki, Peyğəmbər sallallahu aleyhi ve sellem heç bir Peyğəmbərin göndərilmədiyi elə bir cahiliyyət dövründə göndərilmişdi ki, həmin vaxt bütlərə ibadət etməyi dindən üstün tuturdular. O zaman o haqqı batildən ayırt edən Furqanı Qur'anı gətirdi. Onun sayəsində valideyni övladdan ayırdı. Hətta valideynini, övladını və qardaşını kafir sayan da var idi. Allah o kimsənin qəlbindəki qıfılı imanla açdı. O başa düşdü ki, belə halda həlak olsa, cəhənnəm oduna girəcəkdir. Odur ki, o, sevdiyi kimsənin oda düşəcəyini bilə-bilə sevinə bilməzdi. Bu isə qüdrətli və əzəmətli Allahın dediyi kimsələrdəndir. Onlar dedilər, ey Rəbbimiz, bizə gözümüzün aydınlığı olan zövcələr və övladlar bəxş et və bizi müttəqilərə örnək et. Hədis səhihdir. Bu hədislərdən götürən faydaları gəldikdə isə qardaşlar, göstərir ki, cəvaz münaqifətin əsibiyyən, yəni valideyn övladlarına qarşı rəhimli olması, onlarla oynaması, onları sevindirməsi, onlara qayğı göstərməsi, yəni bu Peyğəmbərimiz olsa bizlərə örnək olaraq bildirir ki, dinimizdə bu icazəlidir. Elə bir şey yoxdur ki, valideyn övlada gülməməlidir, üzərinə gülməməlidir, oynamamalıdır. Belə bir şey yoxdur. Əksinə, valideyn onlara qarşı rəhimli və onlarla gözəl rəftar etməlidir. Və digər fayda isə hədisdən götürənlər, insan idə əhləu şərf itaətillər. Yəni, qul, valideyn gördükdə ki, övladları itaətdədir, ibadətdədir, bunun üçün sevinməlidir. Yəni, görəndə ki, övladı namaz qılır, Allahın əmirlərinə tabi olur, itaət edir, valideyn bundan sevinməlidir. Yəni, bundan narahat olmamalıdır. Əksinə sevinməlidir ki, övladı Allahın əmirlərinə tabi olur. Allahın əmirlərini həyata keçirir. Buna görə valideyn daimini olmalı, şad olmalı. Və həmçinin əl-validilləri təqarrub bilir. Huvəl-vələd-əs-salih, yəni deyir ki, əhlisdə gəlir ki, qurrat-ı ayn, yəni övlad valideynin göz bəbəyidir. O anlama gəlir ki, o vaxt göz bəbəyi sayılır ki, gözünün bəbəyi. Əgər övlad itaətdədirsə, övlad salihdirsə, yəni Allahın əmirlərinə tabi olursa, itaətdədirsə, o zaman valideynin gözünün bəbəyi sayılır, əksarlı sayılır. Qırx-səkkizinci fəsil. Yoldaşının mal dövləti və övladı çoxalsın deyə onun üçün dua etmək. Ənəs ibn Məlik radiyallahu anhu rəvayət edir ki, bir gün mən anamla və xalam Ummu Haramla birgə Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəldik. O bizim yanımıza gəlib dedi, sizə namaz qıldırım mı? O bunu deyəndə namaz vaxtı deyildi. Sahabilərdən biri soruşdu, o Ənəsi hansı tərəfində saxladı? Ənəs radiyallahu anhu ona, onu sağ tərəfində saxladı deyə cavab verdi. Sonra dedi, Peyğəmbər sallallahu aleyhi və səlləm bizə namaz qıldırdı. Allahdan bizim üçün, yəni ev əhlindən ötürü dünya və ahirətdə olan
her cür xeyirdən dilədi. Anam dedi, ey Allah'ın elçisi, xidmətçinə diqqət yetir, onun üçün Allah'a dua et. O da Allah'dan mənim üçün her cür xeyirdən dilədi. Duasının sonunda isə belə dedi, Allah'ım, onun varını və dövlətini çoxalt, ona bərəkət ver. Hədis səhihdir. Bu hadisdən götürülən faydalar sevgilərdən hələm ələmdir bu vəydə də Allah əcəb. Yəni bu Peyğəmbərin salsələrinin əlamətlərinin nə idi ki, o dua etdikdə duası nə olurdu? Qəbul olurdu. Və Peyğəmbərin salsələrinin burada Ənəs ibn-i Məlik radiyallahu anh üçün dua edir. Malının çoxalması üçün, övladının çoxalması üçün. Və həmçinə də digər fayda odur ki, fiqh etlər bu duanın əhlə xeyr və salam. Xeyr əhlindən tanınmış salih insanlardan duanın istənməsinin caiz olması. Yəni onlara deyə bilərsən ki, dua et bizlər üçün. Deyəcək ki, Peyğəmbərimiz salsadın, Ənəsin evinə gəldikdə anası ondan nə istədi? Dua istədi. Və digər fayda odur ki, cəvazı dua bir kəsətin mən vələd vəl bərəkəti fiyhinə. Yəni, hədis onu göstərir ki, insan dua istədikdə mal dövlət də istədi, istəyə bilər. Yəni, malının artmasını, hərəkətinin çoxalmasını, övladlarının artmasını, bu kimi dualar da salih insanlardan deyə bilər ki, bizlərə belə dua et. Necə ki, Peyğəmbərimiz salsan, Ənəs ümumiyyət ki, bu duanı etdi və həqiqətən də Ənəs uşaqları çox olan, malı dövləti çox olan, və demək olar ki, sahabələrdən sonuncu dünyası deyişən sahabələrdən biridir. Və həmçə hədis dəlalət edir ki, Ənəsin fəzilətinə, Ənəsin fəzilətdə olmasına dəlalət edir. Necə ki, Peyğəmbərimiz s.ə.v ona dua etdi. Malının artmasına, övladının artmasına, digər hədisdə gəlir ki, onun ömrünün uzun olmasına. Və həmçə hədis dəlalət edir ki, cəvaz cəmaəfil nəfilə. Yəni, nafilə namazı olsa belə cəmaatlıqla qılınması icazəlidir. Necə ki, Peyğəmbərimiz s.ə.v. Ənəs radiyallahu anh evinə gəldikdə onlar toplum şəkildə namaz qıldılar. Ənəs onun sağında durdu və anası isə arxada durdu. Və həmçinin hədisi ona dəlalət edir ki, yəni iki nəfər cəmaat namazı qıldıqda, yəni onun imamın yanındakı onun sağında dayanır. Necə ki, Ənəs radiyallahu anh hədisi də göstərir ki, onun sağında dayanmışdır. Allah-u Teala bizi işte faydalanlardan versin.